sağ olun, çox minnətdarıq. Doğrusu bu gözəl ifadan aldığımız zövqü sözlə ifadə etməkdə çətinlik çəkirəm. Sadəcə minnətdarlığımı bildirirəm əziz Babəkə. Bu gözəl, bu mənalı, bu necə deyim isə qəlbləri dindirən ifaya görə onu müşahidə edənləri də xüsusi qeyd etməliyəm. Tarda Ayaz İmranov müşahidə edirdi Babəki, kəmançada Elnur Mikayılov, balabanda Rəfail Əskərov və nəğarada Şükür Əliyev. Əlinizə sağlıq, sizə də minnətdarıq əziz dostlar.